ifade var ve hatta Milli Meclis'te bu müzakirelenmek lazımdır. Bilirsiniz, ben bugün bu Qərbin filmlerinde, mut filmlerinde, siyasetinde bu cinsi azlıq adını koyurlar bu təbliğata çok təəssüf edirəm. Yani benim için maraqlıdır ki, aslında bu addım cəmiyyətlərin məhvini aparır. Yani Allah Teala yaradır ki, bir kişi bir kadınla ailə qursun. Bu Quranda da belədir, Tövratda da belə, İncildə də belə. Bunlar bütün ailə dəyərlərini məhv etmək üçün bütün gücünü buna səfərbər edirlər. Ya bunlar düşünürlər ki, bu cür təbliğat aparmaqla onlar dünyada əhalinin azalmasına nail olacaq. Yani bu Azərbaycana da bəzən bununla bağlı, təkcə Azərbaycana, əksər dünya ölkələrinə təzyiq edirlər ki, siz cinsi azlıqların hüquqlarını pozmayın. Ben başa düşə bilmirəm. Yani bu ne etmək istəyirlər, bunların hədəf məqsədləri və açığı mən o sizin dediğiniz müsahibəyə də baxanda bir məqamı xüsusi sezdim ki, əvvəlki dövrdə bu tip insanlar bunu açıq aydın bildirirdiler, utanırdılar. Ama indi bu şəxs müsahibəsində belə fəxr edirmiş kimi, belə özünü, ben onun o mimikasına baxıram, özünü aparmağına, hərəkətlərinə baxıram. Sanki bu o qədər bir gözəl işdi, o qədər bir gözəl əməldi ki, yani hamı buna doğru getməlidir. Yani bunu anlamaq olmuyor. Ve siz bunu bu qədər adiləşdirməyə, bunu cəmiyyət içində bu qədər yaymaq, bu əslində gələcəkdə çox ciddi fəsadlara apara biləcək məsələdir. Çox ciddi cəmiyyətlər üçün problem yaradacaq bir məsələdir. Ama bunu da təəssüf edirlər və təəssüf ki, bizim gənclərimizin də artıq bir hissəsini bu yola dəvət edirlər. O anlamda, o mənada bizim də üzərimizə düşən vəzifə odur ki, biz milli mənəvi dəyərlərimizin təbliğatını daha da güçləndirməliyik. Yəni bizi ayaq